Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bu günləri mən sizə Xırdalanda, Heydərliyev prospektinin tam kənarında 4 otağa düzəlmə, ideal təmirli bir mənzil təqdimatına gəlmişəm. Həqiqətən Xırdalanda demək olar ki, belə təmirli, belə zövqlü bir, gözəl bir mənzil barmaqla sayılacaq qədərdir. Təqdimata başladım mənzilimizin qonaq otağından. 118 kvadrat metrdən ibarət olan çox mərtəbəli binanın 12-ci mərtəbəsində təzə və köhnə bazara yaxın, 2 və 9 saylı məktəbə yaxın, prospektin tam kənarına yaxın olan mənzil təqdimat edirəm sizə. Bura mənzilimizin belə gözəl, yaraşıqlı olan qonaq otağıdır. Şəxsi təmir, ideal təmir, bahalı materialda istifadə olunmuş bir mənzildir. Müştərilər var ki, yığıb əlaqə saxlayıb soruşurlar, mənə şəxsi təmirli bir mənzil təqdim edə. Həqiqətən bu mənzildir. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağından eyvan hissəyə çıxışı var. Ev sahibi öz zövqü ilə bölgü bölüb. Bura istip oldu. Burada paltaryon və paltar qurudan yəni əşyaları yığmaq üçün əlavə şkaf yığılıbdır. Mənzilimiz çox idealdır. Xırdalanda həqiqətən belə bir mənzil tək tük hallarda çıxır da, yəni belə deyim sizə. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağından çıxışda optik qranit olan hissələr isti döşəmədir. Girişdə belə bir şkaf yığılıb paltar asmaq üçün divara yığılmış belə bir maraqlı, zövqlü şkaf yığılıbdır. Bura giriş hissəsidir. Qeyd edim ki, mənzilimiz 3 otaqdan 4 otağa düzəlmədir və bütün otaqlara pəncərə düşür. Bura sanitar qovşağı ilə hamam otağıdır. Özünə məxsus bölgü bölüb qardaş ev sahibi. Burada isə hamam hissəsi girişidir. Sanitar qovşağı ilə hamam otağı ayrı-ayrılıqdadır. Belə maraqlı giriş hissəsidir. Burada sağ tərəfdə yerləşir mənzilimizin sanitar qovşağı. Burada da hər şeyi hazırdır, aksesuarları filan. Qeyd edim ki, mənzilimiz yaşayışlıdır. Bura isə xanımların ən istəkli yeri olan mətbəx hissəsidir. Divara yığılmış bahalı mətbəx mebelimiz, tökülmə mərməri. Bura gördüyünüz kimi çox geniş mətbəx hissəsi var. Burada isə yerləşir mənzilimizin kombi hissəsi. Əşyalı və əşyasız qiymətə satılır mənzilimiz. 118 kvadrat metrdən ibarətdir. Suyu, qazı, işığı daimidir. Sürətli lifti var. Burada sağ tərəfdən yerləşir bu 4-cü düzələn otaq. Gördüyünüz kimi burada pəncərə düşür. Həqiqətən ideal yerdir. Yeraltı yerüstü dayanacağı var. Suyu, qazı, işığı daimidir. Kupçalıdır, kupçası əldədir. İpotekaya yararlı bir mənzildir. Burada isə belə gözəl bir şirin balanın yataq otağıdır. Qeyd etdiyim kimi əşyalı və əşyasız satıla bilər. Bu otaqdan da eyvana çıxış var. Burada balamız üçün kravat qoyulduğu üçün çıxmaq olmur. Bura isə uşaq yataq otağı. Qeyd edim ki, otaqları çox genişdir, böyükdür. İndi isə sonuncu yataq otağını sizə təqdim edəcəm. Təqdimata başlayıram mənzilimizin böyük yataq otağından. Qeyd etdiyim kimi mənzilimiz əşyalı və əşyasız qiymətə satılır. Profildə nömrəm qeyd olunub, əlaqə saxlayasınız, o haqda məlumat verəcəm sizə. Bura mənzilimizin böyük yataq otağıdır. Burada da gördüyünüz kimi divara yığılmış bahalı mətbəx, belə üzr istəyirəm, yataq otağı. Burada isə yataq otağımızın genişliyini görürsünüz, bahalı. Demək olar ki, burada hər şey, yəni hər bir detala nəzarət olunubdur. Mənzillə bağlı sualınız olarsa, profildə nömrəm qeyd olunub. Əlaqə saxlayın, bu gözəl mənzilə siz sahib olun. Həqiqətən şəxsi təmir, bahalı materiallar, hər bir mismarına belə yəni nəzarət olunubdur. Mənzillə bağlı sualınız olarsa, əlaqə saxlayın.
Sizin də satışda mənziliniz varsa deyin, gələk çəkilişini də yaxın bir müddətdə satışına köməklik etmiş olarıq. Profildə nömrə qeyd olunub. Bu günə bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.